Son vaxtlar ölkədə toyuq əti bahalaşıb. Qiymət artımını satıcılar da təsdiqləyirlər. Hardasa bir həftədir 25-30% qalxıb. Yəni, hə, var, ormanı var. Yəni, firmasına görə dəyişib, yoxsa standart mı dəyişib? Firmasına görə yəni, dəyişiklik var, qalxıb, almaq olmur da, 25-30%. Bəli, bahalaşma var, harasa bir 10 gün olar, yarım oylar ərzində, harasa 1 manat, 1 manat 20 qəpik. Yəni, çox bahalaşma var. Satıcıların sözlərinə görə toyuq ətinin birdən-birə bahalaşması satışa da təsir edib. Yəni, qalxma müşahidə çox olunur. Yəni, alıverin ümumiyyətlə alışında da çox fərq eləyir. Əvvəl, məsələn, satırdıq günə 100 kilo, indi satırıq 20 kilo, 30 kilo, belə bir şey. Yəni, çox fərq eləyir. Bəli, toyuğun qiyməti, yəni, az qala satır, ətin qiymətinə çatır, yəni, çox bahalaşıb da. Paş demək olar ki, ətin qiymətindədir. İqtisadçı Xalid Kəlimli deyir ki, toyuq yemi üçün məhsul qıtlığı qiymət artımına səbəb olub. Məhsuldarlığın aşağı düşməsi və maya dəyərinin artması qiymətlərə təsir edib. Quşun maya dəyərinin əməliyyat xərclərinin 60-70% məhz yem xərcləridir. Yem xərclərinin dəyişməsi və burada xaricdən asılılıq təbii ki, quşçuluq müəssisələrinin tam olaraq dəyər zəncirini ölkədə formalaşdırmasına imkan vermir. Bu baxımdan quşçuluq məhsulları bazara çıxaran müəssisələr həm də ciddi idxalla mübarizə aparırlar, xüsusən də Rusiyadan, Ukraynadan, Türkiyədən, MDB ölkələrindən gələn quşçuluq məhsulları idxal qiymətlərinin formalaşmasına və bazardakı qiymətlərin formalaşmasına təsir göstərir. Ekspert həmçinin bildirib ki, son dövrlər qoyun və mal ətindəki bahalaşma quşçuluq məhsullarının qiymətinə təsir edən amillərdəndir. İribunuzlu və qırdabunuzlu heyvanların qiymətinin bahalaşması quş ətinin bahalaşması üçün də şərait yaradır. Yəni, quşçuluq müəssisələri öz qiymət siyasətini formalaşdıranda nəzərə alırlar ki, mal ətinin qiyməti kiloqramı necədir, qoyun ətinin qiyməti kiloqramının qiyməti necədir və buna görə də öz qiymət siyasətini formalaşdırırlar. Ət bazarında bahalaşma quşçuluq məhsullarında bahalaşmasına təsir göstərən amildir. Təbii ki, sonrakı belə deyək ki, qiymət formalaşması isə idxal edilən məhsulların qiymətindən daha çox olacaq. Məsələ ilə bağlı quş əti yumurta istehsalçıları və ixracatçıları assosiasiyası İctimai Birliyindən Xəzər xəbərə bildirildi ki, qiymət artımının səbəbi broilerlərdə yetişdirmə prosesinin gecikməsidir. Bu isə yem əlavələrinin və qatqılarının olmaması ilə bağlıdır. Yem əlavə və qatqılarının çatışmaması səbəbindən əvvəllər 35 günə yetişdirilir. Yetişdirilən quşlar indi 48 günə kəsimə hazır olur. Bu yem əlavəsinin olmamasının da səbəblərindən biridir ki, yeni qəbul olunan qərara görə istehsal edən müəssisələr bizdə qeydiyyatdan keçməlidirlər. Həmin müəssisələr qeydiyyatdan keçmədiyinə görə o yem əlavəsi biz alıb sata bilmirik. Alıb toyuğa istehsal üçün yemə qata bilmədiyimizə görə bu problemlər yaranır. Yarandığına görə hal-hazırda bu proses nə qədər davam edəcək bilmirəm. Ölkədə heç bir fabrikdə, məsələn, hər zaman 7-8 aylıq stoklar var idi, artıq o stoklar da yoxdur. Ekspertlər ət bazarında bahalaşmanın hələ bir müddət davam edəcəyini proqnozlaşdırırlar. Ruzana Kərimli, Cəfər Qasımov, Xəzər Xəbər.